أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsa'ya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəhy etdik. Davuda da Zəburu verdik. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Əyyubu da yada sal. Bir zaman o, Rəbbinə yalvarıb demişdi, mənə həqiqətən də bəla düçar olubdur. Sən rəhimlilərin ən rəhimlisisən. Qulumuz Əyyubu da yada sal. Bir zaman o, öz Rəbbinə yalvarıb demişdi, şeytan mənə bəla və əzab toxundurmuşdur. Biz ona dedik, ayağını yerə vur. Budur yuyunmaq və içmək üçün sərin su. Bizdən bir mərhəmət və ağıl sahiblərinə bir ibrət olsun deyə, ona ailəsini yenidən və üstəlik bir o qədər də əlavə övlad bəxş etdik. Biz ona dedik, əlinə bir dəstə çubuq götür və onunla arvadını vur. Andını pozma. Həqiqətən biz onu səbr edən gördük. Necə də gözəl qul idi. O, daima Allaha üz tutardı.